Oktyabrın 6-sında Bakı Ekspo Mərkəzində 11-ci Azərbaycan Beynəlxalq Təhsil Sərgisinin açılışı olub. Açılış mərasimində Təhsil Naziri Mikayıl Cabarov Azərbaycan Beynəlxalq Təhsil Sərgisinin artıq ənənə hal aldığını bildirib. Vurğulanıb ki, insan kapitalı sərvətimizdir devizi altında təşkil edilən sərgidə son illər Təhsil Nazirliyi tərəfindən həyata keçirilən yeni layihələr və mövcud təhsil imkanları təqdim olunur. Caspian Event Organizer şirkətinin direktoru Edward Strom bildirib ki, sərgidə xarici ölkələrin təhsil proqramları təqdim olunur. Bu, azərbaycanlı gənclərə xaricdə təhsil almaları üçün geniş imkanlar yaradacaq. Sərgidə hər il fəal iştirak edən Təhsil Nazirliyinin stendində bu qurumun yaxın gələcək üçün plan və proqramları barədə məlumat verilir. Tədbir çərçivəsində mənim gələcək peşəm və ona gedən yol mövzusunda seminar da təşkil olunacaq. Sərgi oktyabrın 8-də başa çatacaq. Lamiyə Mustafayeva, Şakir Qurbanov, Əfqan Polatlı, Azertaç.